Keçən gün qatıq mayaladığımız o möhtəşəm Airfryer sizinlə də bölüşürəm. Mən bunu Trendyoldan sifariş etmişəm və Karaca markasına aiddir. Niyə Trendyoldan sifariş etdim? Çünki qızlar, Trendyolda çoxlu endirimlər var. Hər gün çarx endirimləri gəlir, hər gün tapqazan endirimləri gəlir. Yəni mən bu məhsulu öz qiymətindən, dəyərindən çox-çox aşağı qiymətə bu şəkildə əldə etmişəm. Ona görə sizə də tövsiyə edirəm ki, burada da, yəni Azərbaycanda da Karacanın mağazası var, amma endirimlə almaq istəsəz, mütləq siz də Trendyoldan alın. Və bu məhsula keçək. Bu məhsul möhtəşəm bir məhsuldur. Düşünürəm ki, hər kəsin evində olmalıdır. Funksiyaları çoxdur qızlar. Həm qatıq mayalamaq, həm meyvə tərəvəz qurutmaq, həm yemək qızdırmaq, həm fırın özəlliyi var, həm közləmə özəlliyi var və şirniyyat falan hər şey bişirə bilərsiniz. Yəni siz də bu məhsulu almaq istəsəz, mənə Instagramdan yazın, mən sizə bunun linkini göndərəcəm.